Dəyərli şəhərcilər, oxşarlıq bölməsinin izahına baxırıq. Məsələn, alsam 2-3 bucağın oxşarlığına baxıraq. A, B, C 3 bucağı və A1, B1, C1 3 bucağı. Oxşarlıqda şurada birinci əlamət BB əlamətidir. İkinci əlamət TBT. Üçüncü əlamət isə TTT əlamətidir. Birinci əlamətə baxırıq. BB əlamətidir. BB əlaməti yəni bucaq-bucaq deməkdir. Yəni bir üç bucağın iki bucağı, bir üç bucağı, məsələn ABC üç bucağının iki dənə bucağı, digər üç bucağın, yəni A1, B1, C1 üç bucağının iki dənə bucağına bərabərdirsə, bu üç bucaqlara oxşar üç bucaqlar deyilir. Yəni iki üç bucağın oxşar olması üçün onların iki dənə bucağı bərabər olmalıdır. Avtomatik burada da qayda çıxır ki, əgər iki dənə üç bucağı, əgər üç bucağın iki dənə bucağı bərabərdirsə, o demək ki, üçüncü də bərabərdir onsuz. Çünki misal üçün bura əgər qamma bucağı olsa, onsuz burada qamma olacaq da. Çünki daxili bucaqların cəmi 180 onu görür. Yəni bir üç bucağın iki dənə bucağı, digər üç bucağın iki dənə bucağına bərabərdirsə, bu üç bucaqlar oxşardır. Əgər iki dənə üç bucaq oxşardırsa, artıq orada belə bir qayda çıxır. Bax, burada iki tane üç bucak var. Buna deyək birinci üç bucak. Buna deyək ikinci üç bucak. Birinci üç bucakta Alifa'nın karşısında duran tərəf, yəni B-S'nin. İkinci üç bucakta Alifa'nın karşısında duran tərəfə, yəni B1, C1'e nisbəti bərabərdir. Birinci üç bucakta Beta'nın karşısında duran tərəfin. İkinci üç bucakta Beta'nın karşısında duran tərəfə nisbəti. O da bərabərdir. Birinci üç bucaqda qammanın qarşısında duran tərəfin, ikinci üç bucaqda qammanın qarşısında duran tərəfə nisbəti bərabər olur. Aydın olur. Yəni əgər iki dənə üç bucaq oxşardırsa, onda sən bunu yaza bilərsən. Oxşarlıqdan çıxan qaydadır bu. Bu birinci əlamətin qaydasını yazdıq. Ümumiyyətlə, əgər iki bucaqlar oxşardırsa, bu qayda yazılır həmişə. Sadəcə mən birinci əlamətdən yəni isbat elədim. Yəni birinci əlamətə görə oxşarlığı tətbiq elədik. Məsələn, ikinci əlamətin oxşarlığı nədir bəs? İndi ikincini deyirik. Məsələn, birinci üçün yazaq burada olaq. Alfa bərabərdir misal üçün. Alfa 1 bunu da beta bunu da beta 1 qoyaq. Alfa bərabərdir alfa 1. Beta bərabərdir beta 1. Yəni birincidən çıxan bu qayda oldu. Yəni əgər iki dənə bucaqlar bərabərdirsə avtomatik oxşardır. Əgər oxşardırsa da ulduz qaydasını tətbiq edin. Sual var. Ulduz qaydası budur. Bəli, o da bərabər olacaq. Niyə? Misal üçün bu 50, bu 70-dirsə, qamma burada nə oldu? 60. Burada da yenə 50, 70-də yenə 60 olacaq da. Aydındır. İndi keçirəm ikinci əlamətə. TBT. İndi ikincini yazacağım. Şu an TBT əlaməti budur. Tərəf, bucaq, tərəf. Yəni, məsələn, AB tərəfi, alfa bucağı, AC tərəfi. Digərinə bax. A1, B1, alfa 1, sonra nə? A1, C. Bu necədir bəs? Əgər bu üç bucağın uyğun tərəflərin nisbətləri bərabərdir və bucaqları da, bax, demirəm ha, tərəfləri eyni bərabər. Tərəfləri bərabər demirəm. Tərəflərin nisbəti bərabər, bir də bucaqları da eynidirsə, onda bunlar oxşardır. Necə? Əgər birinci üç bucağın AB tərəfi, İkinci üç bucaqda A1 B1'e nisbəti. Birincidəki AC'nin, ikincidəki A1 C1'e nisbəti və onlar arasındakı bucaqlar da bərabərdirsə, bucaqları bərabər ama tərəflərin nisbətləri bərabər. Eğer bu şərt ödənilərsə, onda bu üç bucaqlar oxşardır. Oxşardırsa, onda ulduz qaydasını tətbiq et. Çatdı. Keçək TTT əlaməti, üçüncü qayda. TTT nədir bəs? Bu tərəf-tərəf-tərəfdir. Yəni bu avtomatik ulduz qaydasını göstərir. Yəni tərəf-tərəf-tərəf qaydasının tərəf-tərəf-tərəf nədir? Əgər bir üç bucağın, birinci üç bucağın AB tərəfi, ikinci üç bucaqda A1 B1'e nisbəti, birinci üç bucaqda BC tərəfinin, ikinci üç bucaqda B1 C1'e nisbəti, birinci üç bucaqda AC tərəfinin, ikinci üç bucaqda A1 C1'e nisbətləri bərabərdirsə, onda oxşardır. Oxşardırsa da ulduz qaydasını tətbiq et.
Biz ancaq nə hansı qayda əsasdır? Birinci qayda. Yəni bizim testlərdə görəcəyimiz qayda ancaq birinci qaydadır. Yəni test topusunun misallarının 99% ancaq birinci qaydadır. Yəni iki dənə bucağı bərabər ki, oxşardır. Bütün sualların çoxu birinci qayda üzərindən gedir. Yəni BB əlamətinə görə. Burada birinci Burada birinci ilə ancaq bu o deməkdir ki, bir üst bucağın iki dənə bucağı bərabər ki, avtomatik oxşardır. Üçüncü isə tərəflərin nisbəti bərabər ki. ölçüm tam Necə? aynı. Sonra aşağılar. Bunun davamına baxaq indi izahına. Misal üçün bu ABS 3 bucağını verəcək. A, B, S 3 bucağı. A 1, B 1, S 1 3 bucağı. Bakın. Eğer bu 3 bucaklar oxşardırsa, yani A, B, S 3 bucağı oxşardırsa, A 1, B 1, S 1'e, yani oxşarlığın işarəsi bu formada olur. Yani eğer A, B, S, A 1, S 1'e oxşardırsa, onda burada artık hündürlük, tembölen, median, perimetr, bu kimi şeylerde bakacağız. Məsəl üçün, deyək ki, ABS, A1, B1, C1 oxşarıdır. Yəni, bu oxşarlıq şərtini görəndən sonra artıq bunu tətbiq edə bilərsiniz. Məsələn, ABS-nin perimetri, buna P deyəndə, bunun perimetrinə P deyəndə, bunun perimetri nə olacaq? P1 olacaq. Buna median deyəndə, bu nə olacaq? M1 olacaq. Yəni, fərqləndirmək üçün deyirəm. Məsələn, bu tənbələn oğlu bu nə olacaq? Tənbələn 1. Tənbələn uşaqlıq L hərfi ilə işarə olunur. Sadəcə mən T hərfini işarəliyəm, çünki qarışdırmayasız. Sonra hündürlük yolunda bu H1 olacaq. Bildiniz necə? Yani bunlar da fərqləndirmək üçün dedim. T1 dedim ki, yəni indeksində fərqləndirəsiniz. Baxın indi. Birinci üç, bu bir olsun birinci üç bucaq, bu olsun ikinci üç bucaq. Sonra birinci üç bucağın perimetrinin, ikinci üç bucağın perimetrinə nisbəti. Birinci üç bucağın perimetrinin, ikinci üç bucağın perimetrinə olan nisbəti bərabərdir. Birinci üç bucağın medianının, ikinci üç bucağın medianının olan nisbətinə, birinci üç bucağın hündürlüyünün, ikincinin hündürlüyünə nisbəti, birincinin tənböləninin, tənbölən L hərfi ilə işarə olunur. Birincinin tənböləninin, ikincinin tənböləninə nisbəti. Sonra yazdıq bunu. Birincinin tərəfinin, ikincinin tərəfinə nisbətinə. Bura bir qoyuram, yəni tərəf bir. Bu nisbətlərin hamısı bir-birinə bərabərdir və buna deyirlər oxşarlıq əmsalı. K-ya bərabərdir. K nədir? Oxşarlıq əmsalı. Yəni K nədir? K birinci üç bucağın ikinci üç bucaqdan neçə dəfə böyük olmağını yəni göstərəndir. Oxşarlıq əmsalıdır. Bəs yaxşı, birinci üç bucağın sahəsinin ikinci üç bucağın sahəsinə nisbəti nəyə bərabərdir? Bu uşaqlar K-nın kvadratına bərabərdir. Nə demək? Yəni birinci üç bucağın ikinci üç bucağın sahəsinə nisbəti, misal üçün, əgər perimetrindən qiyaslayırsansa, perimetrlərin nisbəti nəyə bərabər olacaq? Kvadratına. Və yaxud da birinci üç bucağın sahəsinin ikinci üç bucağın sahəsinə nisbəti nəyə bərabər olacaq? Məsələn, tərəflə deyirsiniz əgər, məsələn, bunun tərəfi əgər A-dırsa, bunun tərəfi A1 olsun. Bunun tərəfinin nisbətinin nəyinə? Kvadratına. Aydındır. Və yaxud da ki, məsələn, medianlarının kvadratına. Bildiniz necə? Niyə? Çünki bu kaya bərabərdir. Və bunların hamısı kaya bərabərdir. Sual var. Yox, sadəcə mən birinci üç bucağı, yəni ikinci üç bucağı yazmışam deyə olur. Bu da bu şəkildə. Üç bucaq veriləcək sizə. A, B, S üç bucağı. Üç bucağın əgər ortaq xəttlərinin hamısı çəkilsə, ortaq xəttlərinin hamısı çəkilsə. Ortaq xəttlərdə sahənin 4 bərabər hissəyə bölünür. Məsələn, buranın sahəsi S-dirsə, buranın da sahəsi S-dir, buranın da sahəsi S-dir, buranın da sahəsi S-dir. Yəni sahələrin hamısı bərabər olur. Məsələn, belə bir sual görsən,
Eğer bu ortak hat seçilirse bura S'siz aşağı ne olacak? 3S. Mesela eğer bu S'in mesela buranın gel 24 verirse buranın sayısı 3S. Mesela buranın sayısı 24 verirse buranın sayısı ne olacak? 3 0 24 72. Başa düşüyoruz. Sonra. Mesela bir numaranın sola bakalım. ABS üçbucağında MN ortak hattır. MBN 24'tü. Mesela bura 24'tü. Değil buranın sayesini soruşur. Biz ne dedik? Dedik buranın sayesi S ise buranın sayesi ne olur? 3S olur. 3'ü 24'e vur 72. Şimdi izah edelim. Kaydedim. Tamam. Şimdi misal olsun. 22 numaraya sol. Şimdi şöyle kulak asın şekilli suallara. Şekilli suallarda neyle ben sen? Birinci eleyeceğin şey bucakları düzmeydi. En birinci bucakları düzmeli. Mesela bura alfatsa burada alfa çünkü şartta değil ki beraberdir. Bak bu şartta bize verilir ki beraberdir. KD'ye 8 verip Z'kını 4 verip bizden AK'nı 5 verip bizden KB'ni soruşur. X. Ne yazacağız? Fıçı verir. Bu bucaklar beraber düzdü. Rençliyim göz hattından. Bu bucaklar beraber. Mesela burada Behdat'sa, burada Behdat'a. Niye? Karşılıklı bucaklardı. Artık buradan diyebilirsen ki bu üç bucaklar okşardı. Niye okşardı? Çünkü ASK üç bucağının iki tane bucağı alfabetası KBD bucağının alfabetasına beraber. Demek bu üç bucaklar okşardı. Okşardısa okşarlığı tətbiq edebilirim. Yani ulduz kaydasını tətbiq edebilirim. Bura alfa, bura beta ise avtomatik bura gamma bucağı deyək. Bura alfa, bura beta ise burada gamma oldu. Fikir verirsin, mən sualı yazmak için. İlk öncə bucaqları düzmüşəm. Yəni birinci bucaqlarımı yazdım, doldurdum bucaqları. Ondan sonra keçirəm artıq misalın həll qaydasına. Artıq bu BB əlamətidir. Bildin nə oxşarlığı? Yəni bu oxşardı. Hardan bildin oxşardı? BB əlamətinə görə dedin oxşardı. İndi tətbiq eləyək. Alfanın, baxın, birinci üç bucaq var, ikinci üç bucaq var. Onları belə yazalım. Bu birinci üç bucaq olsun. Bu da olsun ikinci üç bucaq. Birinci üç bucaqda alfa bucağının qarşısındakı tərəfin, ikinci üç bucaqda alfa bucağının qarşısındakı tərəfə nisbəti bərabərdir. Birinci üç bucaqda beta bucağının qarşısındakı tərəfin, İkinci üç bucaqda betanın qarşısındakı tərəfə nisbəti bərabərdir. Birinci üç bucaqda qamma bucağının qarşısındakı tərəfin, ikinci üç bucaqda qamma bucağının qarşısındakı tərəfə nisbəti bərabərdir. Aydındır. Ulduz qaydası demişdi bəyəxvarım. İndi yerinə yazıq. Bir də ki, şoha, burada mən betta bucağının qarşısından istifadə eləməyəcəm. Məsələn, bunu istifadə eləməyəcəm. Niyə? Çünki mənə betta bucağının qarşısı verilməyib heç birində. Yəni verilməyibsə sən ondan istifadə etməyəcəksən, aydındır? Deməli AK nədir? 5-dir. KD nədir bəs? 8-dir. ZK nə qədərdir? 4-dür. KB nə qədərdir? Mən X lazımdır. Buradan X nəyə bərabərdir? 32 bölünsün 5. 6 tam onda neçə? Aydın oldu. Suallar belə yazılacaq. Buralar oxşardı. 24 nömrəli sual. ABCD trapesiyasında ABD bucağı BCD bucağına bərabərdir. BC 12'dir. BD 15'dir. AD'ye soruşur. Mən burada oxşarlıq qaydasını tətbiq eləməyim üçün hər hansısa sən üç bucaqlara deyə bilmərsən öz başı oxşardır. Oxşarlığın əlamətini görməlisən ki, deyəsən ki, oxşardır. Yaxşı. Bura alifatsa, bura da alifadır. Çünki bunu şərtdə verir. Bunu yəni mən demirəm. Bu şərt deyil. Amma mənim burada deyəcəyim bir şey var. O şərtdə verilməyib. Onu sən özün görüb deməlisən. Nədir o? Bu bucaqla, bu mavi rənglə rəngli bucaqla, bu bucaq bərabərdir. Daxili çarpaz bucaqlardır. Məsələn, bura betdadsa, burada betdadır. İki dənə, bax, iki dənə üç bucaq var. Birinci üç bucaq.
İkinci üç bucak. Birinci üç bucak A, B, D'dir. İkinci üç bucak ise B, S, D'dir. Bu üç bucaklar oxşardır. Neye göre? BB alametine göre. Bak, A, B, D'de de alfabetta bucakları var. B, S, D'de de alfabetta bucakları var. Yani iki tane bucak beraberdir. Demek ki bunlar nedir? Oxşardır. Aydın. Ha, oxşardırsa onda ulduz kaydasını tətbiq et. Ulduz kaydası nedir? Artık burada şu var. Alfabet de var. Sonra bura gamma olsun. Bura gamma atsa sonra burada gamma. Bildiniz niye? Bak bura gamma atsa burada gamma. Çünkü alfabette gamma. Alfabette gamma. Bildiniz? O formada tamamladım. Birinci üç bucakta alfanın karşısındaki kat etin. İkinci üç bucakta alfanın karşısındaki kat eten is. Kat eten de. Birinci üç bucakta alfanın karşısındaki tərəfin. İkinci üç bucakta alfanın karşısındaki tərəfə nisbəti bərabərdir. Birinci üç bucaqda gammanın qarşısındakı tərəfin, ikinci üç bucaqda gammanın qarşısındakı tərəfə nisbəti. Buradan da x tapacaq sanki. 15'e 15'e vuranda 225 bölünsün 12. Bir de sadece betta bucağı mən istifadə etmədim. Çünki betta bucağının qarşıları verilməyib. Da belə. Otuz altı nömrəyə sal. Test izahı videomda bunların sualların hamısını detallı izah eləmişim. Baxaq. MN paraleldir nəyə? AS-yə. Şərtlər verilib. Bizdən MN-i soruşur. Baxın yenə necə yazacağıq? Əvvəlcə sualı yaxınlaşdırmaq lazımdır. Baxın. Bura paraleldir. Bura alfa bucağıdırsa, bura da alfa bucağıdır. Bura betta bucağıdırsa, bura da betta bucağıdır. Sual var. Bura nədir? Bəs gamma bucağıdır. Burada iki dənə üç bucaq görürsən. Biri M, B, N-dir. Kiçik üç bucaq. Biri isə A, B, N, A, B, S-dir. Böyük üç bucaq. Biri M, B, N-dir. Biri isə A, B, S-dir. İki dənə üç bucaq var. Biri kiçiydi, biri böyüydü. Ve fikir burada ve her iki tane her iki üç bucakta oxşardı. Niye? Çünkü BB alameti var. Bak, MB'nin alfabetası, MB'nin alfabetası, ABS'nin alfabetasına beraber. Ve gamma bucağı da her iki üç bucak için ortak bucak. Her iki üç bucak için ortak bucaktır. BB alameti olduğuna göre avtomatik deyirik ki oxşardır. Oxşarsa oxşarlığın qaydasını tətbiq edəyik. Biri kiçikdi, biri də böyüdü. Demək, kiçik üç bucaq hansıdır? MBN. Böyük hansıdır? ABS. Bunu da kiçik böyük deyib ayıraq. Kiçik üç bucaqda alfanın qarşısındakı kat etin. Kiçik, üzr istəyirəm. Kiçik üç bucaqda alfanın qarşısındakı tərəfin. Böyük üç bucaqda alfanın qarşısındakı tərəfə nisbəti bərabərdir. Kiçik üç bucaqda betanın qarşısındakı tərəfin böyük üç bucaqda betanın qarşısındakı tərəfə nisbəti bərabərdir. Kiçik üç bucaqda qammanın qarşısındakı tərəfin böyük üç bucaqda qammanın qarşısındakı tərəfə nisbəti bərabərdir. İndi bu ulduz qaydasını, yəni bu ulduz qaydasını yazacağıq. Təbii ki, mənə betta lazım deyil. Betta'nın qarşısı bunlardır. Betta'nın qarşısı mənə lazım deyil. Niyə? Çünki betta'nın qarşısında heç bir tərəf verilməyib. Betta ilə işləməyəcəksən. Biz işləyəcəyik. Alfa ilə, bir də gamma ilə. Bu betta'nın qarşısına görə yazmışdı. Buna ehtiyac yoxdur. Bax indi, kiçikdə alfa'nın qabanı nədir? B-nin nədir? 3. B-sə nədir bəs? 15. Gamma'nın qarşısında M-nin nə qədərdir? X-dir. Bizə X-la M-n lazımdır zaten. M-n yazırım. Mesela X yazmıram. B'si ne kadar da 10. Buradan da MN neye beraberdir? 2. Ortak et değil. Hayır. Sadece paralel var. Şartta paralelliği var. Onda ortak et olacaktı. Ortak et değil. Şart yok.